qonaqlar, dəyərli tədbir iştirakçıları. Hamınızı salamlayıram. Başda bəylər müəllim olmaqla bütün əməkdaşlarımıza uğurlar, işlərindən müvəffəqiyyətlər arzulayıram. Bir şey vurğulamaq istəyirəm ki, bildiyimiz kimi may ayı bayramlar ayıdır. Bu ayda doğulmuş dünya şöhrətli Azərbaycanın xilaskarı olan ulu öndərin may ayının onu ad günüdür. Bu münasibətlə bütün azərbaycanlıları ürəkdən təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzulayıram. Həmçinin bizim BAHTV kanalının direktoru olan Kamaləddin müəllim. Ayın 9-u sizin ad gününüzdür. Sizin gözəl hayat təsadüfiyyəti sizin doğum gününüz. Sizə dünyanın ən gözəl neyməti olan uzun ömür, can sağlığı arzulayıram. Kamaləddin müəllim, istəyirəm qocalasınız. Dünyanın ləzzətini görüb, sonra qocalasınız. Bağbanı olduğum bu geniş bağdan, gül çiçək dərəsən, bar toplayasan. Kamaləddin müəllim, ömrün pis gününü arxada qoyub, qırmızı almayla nar toplayasan. Geniş çəmənliyə çıxan zamanda, gözlərin önündən keçsin ormanda, ay Kamaləddin müəllim, nə düşünürsənsə, çətin zamanda, köməyə dostlarla yar toplayasan. Nə edim, nə yeyim deməyən zaman, ürəkdən gülərək sevinən zaman, ay Kamaləddin müəllim, belə gözəl qonaqlarla, dostlarla bir yerdə olan zaman, məclisə kamanla tar toplayasan, məclisə kamanla tar toplayasan. Sizə salam gətirdim qədim Gəncə elindən, köksü qarla dolu uca kəpəzdən, Gəncədə uyuyan nur məhsətidən, dünyada tanınan Şeyh Nizamidən, Azərbaycan elim hər yerdən gözəl, Dədə Süleyman, hərdən təbib gəlir deyirəm gəzəl, hamımız bir yerdə deyək, Azərbaycan dünyanın xəzinəsidir, Gəncə Azərbaycanın görən gözüdür, Gəncə Azərbaycanın iki gözüdür. Böyük bir təntənə, böyük izdiham. Gəncəyə gəlişi oldu toy bayram. Görüşə tələsdi həm qoca, cavan. Hamımız bir yerdə deyək, 100 yaşa, 1000 yaşa, sən Heydər oğlu. Açdı qollarını bu qədim Gəncə. Gəlişin bürüdü bizi sevincə, üzünün nurunu gördüm yaxından. Yaşa, Heydər oğlu düşmə taxtından. Ucaqdın göylərə bayrağımızı, tanıttın dünyaya sən xalqımızı. Gözlərində gördüm sevinç yaşını, Tanrı uca etsin hər an başını. Atan qovuşubdur haq dərgahına, layiqli oğulsan qibləgahına, bir mohman yarandın elin ahına, 100 yaşa, 1000 yaşa, sən Heydər oğlu. Oğlun ata olsun, sən özün baba, məsləhət verən ol qohuma, yada, həmşə söyləsin,
sağ olun. Bir daha hoş geldiniz Sertif Hanım'a. Bugün yakın geçmişin ilk görüşü beyler benden hatırlıyor. Hoş tesadüften görüşümüz güzel bir bugünkü işin temelini vurdu. Yakın 4-5 ay içerisinde beyler benden şahsen hala onda burada eyleşen kalbimiz yok. Bizim teklifimizi kabul edenler ve birbaşa maniyetsiz bu işe başlamak arzusunu bildirenler benim bu yaşta sevincimin haddi hüdudu olmadı. Bak bugün özel konaklarımız, kalbimiz biz bugüne ele bile gelmemiş. Biz bugüne büyük bir mektep geçip gelmiş. Biz bugüne burada eyleşen Behram müəllimin yakın keçmişte Füzuli'de, Füzuli rayonumuzda. O dövrdə məkənlərə ictimai siyasi sözü o qədər dəbdə deyildi. Partiya dövründə həmişə bizə yol göstərir. Həmişə bizə insanların arasında necə olmaq, mədəniyyəti təbliğ etmək, qurmaq, yaratmaq, işini bizə tövsiyə etmək, heç vaxt mənim yanımdan çıxmaz. Bizim sağlamlığımızın keşiyində dayanan bugün Rafiq Həkim var burada. Mən onun bağrına basıram. İstənilən an, hər an bizim ona müraciətimizi nağid geri qaytarmaq için. Mən bugün Bəhman qardaşımızı salamlayıram. Kənan qardaşımızı salamlayıram. Bu məsələlərdə televiziyanın bugünə gəlib çıxmasında bu qardaşlarımızın da böyük bir əməyi olur. Bizə böyük bir təkanı olur. Musiqiçilərimizi salamlayıram. Təşkilat müəllimi, gözəl tarzanımızı, səxavət müəllimi, Zahid müəllimi, dədənin sənəti qarşısında Muhammed ustamız olan Seyid Şunikinin tələbəsi olmuş, yadigarı olmuş dədəni salamlayıram. Allah ona can sağlığı. Bugün bizim televiziyamızda yaranan bir balaca onu çok yüksek seviyede beyler müəllim hatırlattı. Ama biz televiziyamızın nezdinde Süleyman Abdullayev adına dəşti xalçalma aletleri ansamblı. Bak biz öz emrimizde de, gösterişimizde de biz inşallah bak buna əməl edeceğiz. Bunu qurub yaratacağız. Bu bütün Azərbaycanın mən və yaxın günlərdə arz edirəm ki Dədə Süleyman xalqın qazandığı yəni xalqın qazandığı xalqımızın ona verdiyi qiyməti bəlkə də alacağı qiymətdən daha üstündür. Amma arz edirəm ki dövlətimiz tərəfindən yaxın günlərdə ona Respublikanın xalq artisti adı verilsin. Mən bugün bu kollektivimizdə əyləşən əməkdaşlarımızı salamlayıram. Yaxın günlər ərzində, yaxın vaxtlar ərzində bu kollektivin toplanmasında Cəlal müəllimin böyük bir əməyi olur. Cəlal müəllim Azərbaycan televiziyasının məsləhətçi olan kadrları kimi kadrlarından bilinçli olaraq ben Cəlal müəllimdən mənim ilk tanışlığımda əsas rol oynayan Ənvər müəllimə öz minnətdarlığımı bildirirəm. Ənvər müəllim bu məsələdə məni Nazim müəllimlə tanış edir. Yəni bugün artıq biz elə bir məqamda, elə bir gündəyik ki, biz dayana bilmərik. Bizim yolumuz irəlidir. Bizim yolumuz günün sabahdan saat bir tamamda biz idarə heyətinin kollektivimizin icrasını çağırmışıq ki, bugünkü bu görüşlü tədbir bizə böyük bir təkan verəcək. Biz hələ görəcək işlərimiz çoxdur. Mən də sevindim, belə bir kanalın açılmağına görə sevindim.
namizədlər kimi uğurlu olsun. Qardaşım, namizədlər uğurlu olsun, şərli olsun. Və bütün Azərbaycan çox gözəl bir adı fikirləşmişsən. Yəni, mən elə başa düşürəm ki, hər bir Azərbaycanda, hər bir ümumiyyətcə, milləti istəyən bir insan üçün çox əziz olan bir adı var, həm də kanal var. Mən arzu edirəm ki, laf tez bir müddətdə bu elə bir, yəni bir yüksəlsin həm kanal, bizim Qarabağımızın inşallah azadlığını elə bu kanalla da biz canlarımıza saxlar ki, Allah onu bizim hamımıza qismət eləsin, qardaş, təbrik edirəm.
Thank you.
Hörünüz. Oxumaq istəyir daim. Ürəyində bir söz qalır. Yox, yox. Yox, yox. Bağışla, Allah səlsin. Elə orada çal. Yeah.
olsun. Hər biriniz bax belə xoş günlərdə, xoş məqamlarda görək. Bayaqdan ürəkdən gələn sözlər, arzular, təbriklər səslənir. Bativ televiziyasının şərəfinə. Mən də hər birimizin ürəyində olan o söz, arzuların selinə qoşulmuram. Bir daha uzun danışmaq istəmirəm, deyirəm ki, bu televiziyamızın, kanalımızın uğurlu olsun, elə bütün Azərbaycanın kanalı olsun. Bir daha təbrik edək və istəyərdim ki, bizim hörmətli həkimimizin xahişi ilə bir şeir parçası ifadəyim, ondan sonra bir daha verirsin. İlahi, bu yuxu nə şirin yuxudur. Həmin ruhma ocaq, o ləziz ruhu. Sanki babaların müqəddəs ruhu məni bu torbağa yurda çəkildi. Bir zəkəndimiz yuxuma. Gördüm ki, dünyanın düz vaxtındayam. Doğma ocağında, öz vaxtındayam, bahar vaxtındayam, yaz vaxtındayam, çəmənlər yamyaşıl çiçəklər hər bir. Bir gecə kəndimiz yuxuya gördüm bağa bir nə kənd, nə şəhər, hər şey yerindədir əvvəlki dəhər. Üzünə açıldı nurlu bir səhər, dünyanın ən uzun sanki əldi. Şahidin ağlayan
Yeah.
bərabər qardaşımıza göz aydınlığı verək. Allah Taala'dan arz edirəm ki, bu kanal Azərbaycan telemekanında sayılıb seçilən özünün ictimai, siyasi, ədəbi bədii, siyasi analitik verilişləri ilə bizim xalqımızın sevimli kanalına çevrilsin. Ən böyük arzum budur. Və mən bir nətər dəvəm, belə bir tas vermək istəyirəm ki, inşallah sizin kanalda görək ki, bizim xalqımızın gözəl sayılıb seçilən qürbətli olan evlatları var. Bu xalqın başı qızayırgan evlatları var. Məsələn, birim mən deyim. Bizim yerimiz Mübariz Qarayev var. Meksikə Ermiyal Akademiyasının Riyaziyyat İnstitutunun rəhbəridir. Mən istəyərim bir gün elə gözəl oğlanlardan bir veriliş çəkdirəm. Mübariz müəllim. Məsələn, Münxen Universitetində bir Zaqatalalı gözəl yerimiz var. Riyaziyyat üzrə bugün yer kürəsində sayılıb seçilən 5-6 alimin biridir. Toronto Universitetinin bir professoru var, İlham müəllim. Belə gözəl insanlar bizim millətin elmi ilə tanıdan, bizim millətin başı ucaqlayan belə insanları tapıb, axtarıb, xalqımıza yenidən qovuşdurmağı, tanıtmağı arzu edirəm ki, kanala. Və dediyi kimi, istəyirəm Seyid Əzimdən. Və Seyid Əzimin Yuşiqul Müxəmməsi, mən deyərdim ki, bir doktorluq disertasiyasının mövzusudur. İndi bilmirəm, axır bu 15 ildə Şamaxırda çox yolum düşündüyədir, ona görə deyəm, yəni bu Seyid Əzmi Məhəmməl, çox sevirəm. Onun qəbrinin üstündə elə belə məhafdan yazılmıyır. Moftu cismanım ilə sanma günahın ölməyimi, Seyid Ağa, ölmərəm aləmdə səsim var mənim. Mən bilirəm ki, mən bilirəm nələr yazıb qoyub getmişəm, mənim ruhum qəbrim bu torpağın altında olsa da mənim yazdıqlarım yüz illər yaşayacaq. O demək. Gərçi hamıdan səfəy dünyada kənəm mən, hər vaxt ki canım ola əslimdə cəməm. Zahid, Ramazanda mənə bu tövbəni verdin, get başım üçün tövbədə sabit qədəməm mən. Aləmi tutub təntənəyi fəzli kəmalı, aləmləri təskir edin, möhtəşəməm mən. Məndən nə sorarsan bu günün sirri dəhanı, məhvoldu vücudun elə bil ki ədəməm mən. Sünfünlə bir şahiş verəcək xatirə, ey gün, dilbəsdəyə o kakib fikri çıxamam mən. Mən batı məani o vəhqə nəfəsində ki, aləm ala, Seyyid Eycazı dəməm mən, həqiqətən, Seyyid Eycazı qərdir. İndi biz neyiniyyət ki, bizim klasiklərimiz, ədəb, ərəb, fars sözləri çox istədiklər. Amma məcburuq oxuyaq, mən bu yaşımda gecə saat 2-yəcən dəməm mən, vərəfləyirəm. Şəhriyar deyirdi, türkün dili tək, sevgili, istəkli dil olmaz. Başqa dilə qatsan, o əsildir, əsil olmaz. Farsı, ələbi, öz şeyinə qatmasa şair, eşidənlər, oxuyanlar kəsir olmaz, yəni yorulmaz. Yəni o fars ərəb sözləri o şeyinə şirinlik gəlir. Çox uzun olun, üzr istəyirəm, başarınız olmasın. Gülşimiz yazərindən xoşum gələn iki kütlet var. Onu da deyəm, əhəmələri, bağışına gözləyəm. Ləhni Davud və qülçönlümü xürrəmsən. Ləhni Davud və qülçönlümü xürrəmsən. Ərşim aminə gülüm, nəğməni tutsürrəmsən. Nəğmə insanı ərş göyün yetkinci qalıdır. Bən də onun damıdır. Nəğmə insanı göyün yetkinci qatının damına qardılan nəqdivandır. Tayza Həlimeycəm deyilsin, şeyini deyəcəm. Ləhni Davud ilə qoçanını xidrəm sən, ərşi qamiyinə gülüm, nəqməni tutsunlar sən, olma qamrəhli. Qıləndən özünü əhkəm sən, kəsb elə elin, ədəb feyzi necə qadəm sən, fəhmi qır, gör ki, nədir musiqiyi musiqa? Gözəl musiqi məclisidir, gör seyləcəm nədir musiqi məclisinə. Musiqi məclisinin əhli
Bu sürü, hemzili, arif ol, ey mahzeli geymiş ol.
Thank you.
bütün okuyanlar, pis, yaşlı, evdalanlar, dal gelecek, evdalanlar. Bizim kanımızdan. Fırat Kofen bizde var. Ömrümüzden var. Hamımız var sana varmış. Hamımız. Ha? Allah kulları, Allah bende kalırsa vermesin. Her şey değişir. Senin bu değişinde mübarek olsun. O kadar özel olacak. Ama ben buraya bir şey gelir. Değilim ha burada. Akıncı bir kelime neyse okuyarsan. Ha bak gel. Ne? Eyvallah ben bilmem neyse okuyarsan. Çaydan bunu. Akıncı ben bilmem sen olsan. Ha. Ben de o çaydan. Ana oğlum. Allah'a şükür karşılığa. Yani senin bu güzel gördüğün işleri bizim kardeşimiz ne oldu? Kemalat değil. Kemalat değil. Adı ne? Allah namus korkmasın. Kemalat'ını korkurum. Allah beyimiz. Çok sağ ol. Allah size zaman dursun. Dediğiniz sözleri yerine bütün bu verişin adı her şey olsun. Bak, şey, ben dostum oldu, nereden alındı? Düz dediği bir nereden alındı olmak bile, orada da sıra başka bir adam olmak bile yok. Bir de zarar verdi. Elbette zarar verdi. O Allah'ımızı kıymet veren kentleri 30 kendi 30'unun birincisi nerede var? Kırbaşlar abi. Demek bütün camlardan şöyle taraftan hamısı bir yer başına Halenleri gelsin. Çabar abi. Gelin. Bütün bahçeli kentlerinde okuyun. O peşinde buyurun. Ben ayrı ben ham Azerbaycan'ın bütün bölgelerini seviyorum. Her yeri seviyorum. Allah onları birbirine çok görmezse içinde pis adamlar olanlar Allah'a özür çıkarsın. Ne desin ki? Sen pis adamları derken bir adam kimden uzandı? Cemaatın ayakına tutmaktır. Buna gülmeyin. Ama bir adam o kalkan bir başlığı. Sizi Allah'a yakışır. Sizin bu verişi uzun ömür olsun. O düşmenlerden uzak olsun. Sizi istemeyenler olacak, vuracaklar, derlerden ekiple şunu elde verelim. Olsun. Ona bir kitap verin. Öl şey bu. Allah size bu verişe verir versin. Büyücü kanallarının hepsini öpüle Allah hızlı gelir. Çok şeylisin. Yok şeylisin. Ben arzuyorum. Sevinç ortaya üzülüyorum. Yok şeylisin. Bırak gelen dostları, beylerin dostları. Ha? Okuyun ama. He, sana gelir. He, şey mi Ahmet Cüret Tonda orada temin gelmişti. Okuyarsın. Bu sözlerini zor okuyarsın. Allah hakkında can sağlığı için Azerbaycan halkını birbirine çok görmüş. Arada olan dedikodular yok. Ha? Dedi. Hamuz öpüle. Çok sağ olun. Hamımız, Allah hamımızdan sağlar. Sevinç Hanım demişken Karabağ dilinde değilim. Hamımızdan sağlar. Allah hamımızdan ömür versin. Çok sağ olun. Çok sağ olun. Ben tek sizin kıyafetini bu meclise iştirak etmiştim. Birinci Aksakallarınıza çok sağ olun. Thank you.
həyatımdır. Xanım sinif yoldaşımdır, kəhçimdir. Mənim ələkdir, mənim doğmam daim qədər. Dayılarım ki, daim qədər işləkdir, dayılarım qədər. Ədari qədər və mənim ən əziz dostlarım qədər xan da sevilir mən bugünümə. Vətənəm sevilir bugünə. Və bütün insanlar, mən burada qırağını dəvət eləməmişəm. Bütün insanlar sevilir mənim bugünümə. Allah həmə can sağlıq. Hamıza minnətdarım. Hamıza can sağlıq. Allahdan arzu edilir hər bir kəsə. Hamıza bir dənə musiqiçilərə işimiz düşdür. Amin. Məclisimizi elə istəyirəm ki, qədi ilə, səbuhi ilə, bu musiqiçilərlə. Gəlsinlər, sevgi bozuldu.